Türkiyədə baş verən dəhşətli zəlzələ ilə bağlı sənətçi Doğuş və həyat yoldaşı Xoşqədəm Hidayət qızı Səni Axtarıram'da yardım kampaniyasına başlayıb. Sənətçi Doğuş Səni Axtarıram proqramına gələrək yardım kampaniyası başlatdıqlarını bildirib. İlk olaraq cütlük 1000 ailəyə isti adyal, paltarlar, qızdırıcılar göndəriblər. Daha sonra proqrama Xoşqədəm Hidayət qızının və Doğuşun bir sıra ailə dostları da efirə zəng edərək yardım kampaniyasına qoşulublar. Xəbər verdiyimiz kimi, fevralın 6-sı Türkiyənin Kahramanmaraş şəhərində baş verən 7.7 bal gücündə zəlzələ Suriyada da dağıntılara səbəb olub. Suriyada iki az yaşlı bacı və qardaşın dağıntılar altında qalmasını əks etdirən görüntülər yayılıb. Videodan bacının öz qardaşını qorumağa və sakitləşdirməyə çalışdığını görmək mümkündür. Sözü gedən görüntülər sosial şəbəkələrdə maraqla qarşılanıb və gündəm olub. Tabii, şu. Tale.